Soğan görməyin bir çox fərqli təfsiri var. Yuxuda görülən soğanın rəngi, forması və qoxusu yozumu fərqləndirir. Yuxuda soğan görmək ümumiyyətlə müsbət bir yuxudur. Yuxuda görülən soğan yaxşılığa və gözəlliyə yozulur. Yuxuda görülən soğanın növü də çox önəmlidir. Quru soğanı görmək dünya malına, yaşıl soğan görmək isə zəhmət və əziyyətlə qazanılmış halal mallara dəlalət edir. Yuxuda soğan görməyin mənfi yozumu da var. Yuxuda soğan görmək insanın ruhən sıxıntılı bir dövr keçirəcəyinə işarədir. Yuxuda soğan görmək həm də insanın ətrafındakı insanlar tərəfindən bəyənilməməsi deməkdir. Yuxuda soğan görmək, ümumiyyətlə, müsbət yozulacaq yuxulardan biri insanın yaxın gələcəkdə xoş xəbərlər eşidəcəyinə və müjdə alacağına işarə edilir. Adam iş həyatında müvəffəqiyyətli olacaq və dinc bir dövrə qədəm qoyacaq. Yuxuda soğan görmək də birləşdirici xüsusiyyətə malikdir. Adam uzun müddət görmədiyi biri ilə yenidən görüşəcək və həsrəti gedəcək. İnsanın dinc və xoşbəxt bir evlilik həyatı yaşayacağına da yozulur. Yuxuda bənövşəyi soğan görən insan üçün bu yuxu yaxşılıq, xoşbəxtlik və hüzurla ifadə edilir. Yuxuda bənövşəyi soğan görmək qazanılan halal pula da işarə edir, insanı sevindirər. Bu yuxunun başqa bir təfsiri insanın uzun bir səfərə çıxacağıdır. Yuxuda bənövşəyi soğan görmək halal yeməyə işarə edir. Yuxuda bənövşəyi soğan görmək həddən artıq hərəkət etmədiyinə və ağlabatan yaxşı işlər gördüyünə işarədir. Yuxuda bənövşəyi soğan görən insanın ağlında həmişə yeni fikirlər olur. Həmişə daha çox qazanmağın yollarını axtarırsınız. Layihədən layihəyə keçir. İnandırma qabiliyyəti yüksəkdir. İnsanı anlayanlar həmişə onunla iş görməyə hazırdırlar. Yuxuda bənövşəyi soğan görən insanın taleyi həmişə xeyirxah iş görməkdədir. Yuxuda yaşıl soğan görmək möhtaclara kömək etməyə yozulur. Ona görə də insan savab qazanar. Yuxuda yaşıl soğan görmək həm də yuxu görənin ətrafındakı pis insanları qovacağına və bunun nəticəsində xoşbəxt olacağına işarədir. Yaşıl soğan görmək bəzi təfsirçilərə görə kömək etmək üçün hikmət deməkdir. İnsan qazandığı pulla insanlara əl uzadır. Röya görən şəxs kömək edəcək vəziyyətdə olmasa belə sədəqəsini əldən verməz.